Ermənistanın paytaxtı İrəvanda Azadlıq Hərəkatı Partiyasının üzvləri Xarici İşlər Nazirliyinin binasında keçirdikləri etiraz aksiyasında vəziyyət gərginləşib. İştirakçılar Nazir Ararat Mirzoyan və ya onun köməkçisi ilə görüş tələb ediblər. Əraziyə polis qüvvələri cəlb olunub. Polislərlə etirazçılar arasında qarşı durma yaranıb. Ermənistan mətbuatında yayılan məlumatda bildirilir ki, polis əməkdaşları binaya daxil olan aksiya iştirakçılarını çıxarmaq üçün güc göstərib. Artıq 13 nəfər saxlanılıb. Ermənistan Vəkillər Palatasının keçmiş sədri Araz Zohrabiyanın sözlərinə görə, indiki hökumət və prezident Armen Sarkisyan Ermənistanın maraqlarını təmsil etmək iqtidarında deyil. Bununla da baş verən bütün ixtişaşlar və etirazlar haqlı olaraq həyata keçirilir. O cümlədən etirazçılar idarənin nümayəndələrindən Qarabağla bağlı gələcək danışıqlar prosesi ilə suallara rəsmi cavab tələb ediblər. Buna baxmayaraq etirazçılarla görüşə heç kim çıxmayıb. Polis kapitanı iştirakçılardan binanı tərk etməyi tələb edib. Xatırladaq ki, noyabrın 22-sindən etibarən bu ölkədə bir neçə siyasi və ictimai təşkilat hakimiyyətin Ermənistan, Rusiya və Azərbaycan liderlərinin üçtərəfli görüşündə imzalanan sənədin ictimaiyyətə açıqlamasını tələb edirlər.